Bugün Tovuz döyüşlərindən 2 il ötür. 2020-ci ilin iyulun 12-si günorta saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətində ateşkəsi köbut şəkildə pozaraq Azərbaycan ordusunun mövqeylərini ateşə tutub. Düşmən daha sonra mövqeyləri iri çaplı silahlardan və ağır artilleriyadan ateşə tutmaqda davam edib. İyulun 12-si Ermənistan Silahlı Qüvvələrinə aid zirehli texnika və canlı qüvvələrin yerdəşmələr etdiyi müşahidə olunub. Həmin günü düşmən dövlət sərhədində 20 yaslı təxribata əl atıb. Amma düşmənin bu təxribatının qarşısı alınıb və dayaq nöqtələri yüzlərlə hərbi qulluqçu məhv edilib. Döyüşlərin ilk günündə təxribatın qarşısı alınarkən Azərbaycan ordusunun 3 hərbi qulluqçusu Çavuş Vüqar Sadıqov, baş əskər Elşad Məmmədov və əskər Xəyyam Daşdəmirov şəhid olub. Daha 5 nəfər isə yaralanıb. Yaralı əskərlərdən biri daha sonra aldığı xəsarətlərdən dünyasını dəyişib. Döyüşlər zamanı Ermənistan ordusunun şəxsi heyəti arasında da itkilər olub. İyulun 13-də artilleriya, minatan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində Azərbaycan ordusunun dəqiq atəşi ilə qarşı tərəfin dayaq məntiqəsi, artilleriya qurğuları, hərbi hissəsi, ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Lakin düşmən öz itkilərini gizlətməyə cəhd göstərib. Döyüş zamanı Tovuzun Dondarquşçu və Ağdam kəndləri atəşə tutulub. İyulun 14-də isə səhər saatlarından başlayaraq Tovuz rayonunun Ağdam və Əlibəyli kəndləri iri çaplı silahlardan və artilleriya qurğularından atəşə tutulub. Düşmənin təxribat xarakterli hücumu nəticəsində Azərbaycan ordusunun general-mayoru Polad Həşimov, polkovnik İlqar Mirzəyev və həmçinin hücumun qarşısı alınarkən daha 5 hərbi qulluqçu Anar Novruzov, Namiq Əhmədov, Elçin Mustafazadə, İlqar Zeynallı və Yaşar Babayev şəhid olub. Hücum nəticəsində rayonun Ağdam kənd sakini 76 yaşlı Əziz Əzizov isə qətlə yetirilib. İyulun 15-də toqquşmalar səngisə də iyulun 16-sı səhər saatlarında döyüşlər yenidən başlayıb. Həmin gün Azərbaycan ordusunun bir hərbi qulluqçusu Nazim İsmailov şəhid olub. Tovuz döyüşləri zamanı böyük insan izdihamı ilə Azərbaycan ordusuna dəstək aksiyaları keçirilib. İyulun 14-də Bakıda silahlı qüvvələrə və Ali Başkomandana çoxminli dəstək yürüşü baş tutub. Yürüşdə xalq Azərbaycan ordusunun və Ali Başkomandanın yanında olduğunu, onu dəstəklədiyini bəyan edib. Prezidentin çağırışına səs verən 10 minlərlə gənc səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatda olduqları şöbələrinə müraciət edərək könüllü olaraq döyüşlərdə iştirak etmək arzularını bildiriblər. Beləliklə, 5 günlük Tovuz döyüşləri Azərbaycanın uzun illər işğal altında olan torpaqlarının azad olunmasına yol açıb. Avqust ayında Ermənistan Silahlı Qüvvələrinin Diversiya Kəşfiyyat Qrupunun komandiri, baş leytenant 1989-cu il təvəllüdlü Gurgen Alavi Erdiyan, Azərbaycan ordusu tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində müəyyən edilərək saxlanılıb. Prezident İlham Əliyevin 2020-ci il dekabrın 9-unda imzaladığı sərəncamla Polad Həşimov və İlqar Mirzəyev Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Ermənistan silahlı qüvvələrinin intensiv atəşə tutması nəticəsində Tovuz rayonunun Ağdam, Dondarquşçu, Vahidli, Əlibəyli, yuxarı öysüzlü və aşağı öysüzlü kəndlərində mülki əhaliyə ziyan dəyib.